Bu günlərdə Biləsuvar rayon icra hakimiyyətinin başçısı Mahir Quliyevin və müavinlərinin DTX tərəfindən həbsi xəbəri yayıldı. Kimdir Mahir Quliyev? Natamam tərcüməyə halından da gördüyünüz kimi adam 2006-cı ildə Astara rayon icra hakimiyyətinin başçısı təyin edilənə dək fəhlə və usta işləyib. Mahir Quliyevin Naxçıvan adlı qeydirmə bir universitetin məzunu olduğu göstərilsə də, bu universitetdən nə zaman təhsil aldığı qeyd edilməyib və bu da səbəbsiz deyil. Məsələnin mahiyyəti ondadır ki, Mahir Quliyev həmin universitetin saxta diplomunu elə 2006-cı ildə, yəni təxminən 50 yaşında alıb. 50 yaşında saxta diploma nə ehtiyac var idi? Var idi. Çünki icra başçısı təyin olunmaq üçün böyük oliqarxların prorabı, sürücüsü, xidmətçisi, silləvuranı olmaqdan əlavə ali təhsilə dair formal bir diploma da ehtiyac var. İndi isə gəlin Azərbaycan hakimiyyətinin gözdəsi, düz 14 ildir yorulmadan dövlətçilik yolunda külün yuvuran 50 yaşlı universitet məzunu Mahir Quliyevi lap yaxından tanıyaq. Dəniz kənarı bulvarda Sahil adlı 2 mərtəbəli bir restoran var. Əvvəllər Kəlbəcərdən olan oliqarxların idi. Bulvarın yenidən qurmasından sonra təbii ki, əl dəyişib Paşayevlərə keçdi. Bax, bu Mahir Quliyev də 2005-ci ilədək həmin restoranda ofisiant işləyirdi. Ağalarına o qədər yüksək səviyyədə xidmət göstərmişdir ki, onu dərhal Astaraya icra başçısı göndərmişdilər. Ofisianta eytimad və rəqbət o qədər böyük idi ki, ali təhsilinin olmaması da bu təyinatın yolunda əngələ çevrilə bilmədi. Adama pul verib hazırca diplom aldılar və beləliklə daha bir zırrama icra başçısı təyin edib millətə qan utdurmağa, xalqın pulunu talamağa göndərildi. Burada daha bir analogsuz inkişaf nağılımız sona çatdı. Amma bu dəfə göydən alma yerinə daş yağdı və o daşlar da düşdü bizim başımıza ki, bizlər bir xalq olaraq bu təhqirə, bu rəzalətə susuruq və dözürük.